Ya canlı yay maçta bak. Canlı bir de gediyen zehra bir de gediyen zehra bir de gediyen bir de gediyen koy Discord'da da canlı açaq. Bak koy baksın da sonra diyen. Baksana zamin. Ha bakırıq göstər. Baş görə. Aç. Bu heç bu yaxşı. Zehra. Zehra açar. İşaret yazmak. Oyda, en hoşladığın. Doğrudan. Ha, Milton başladı sıfır idi. Yaxşı. Koy bir de çok geçen hedi anarım. Onu değişeceğim. Bunu aç. Bu heç. Bu yattan çıkmamış tez edeyim ki. Ha, o sıfır idi o. Koy, koy. Ha. Özün başındaki çok büyüktü. Düzdü şeyindi bu. Bu şeyindi. Dediyen var yukarıda. Ha, bas bu süper. Çok büyük diye başımına bak. Yo yo bu yaxşıdır, bu yaxşıdır. Bu da çok arttı. Ha bu legendirdi. Legendirdi ha. Gittik. Aç. Rage. Tekrar. Ela sağ ol. Duplikat. Bu da duplikat. Bu geçsin. Keşke hallar getirdin 2500. Ha sonra. Yaşlıları boş verin. Bakma. Bu geçsin. Yaşlılar turlantıda. Purple. 100% purple. Aynen. Duplikat olsa lan ya. Ay bir tane purple vermedi. Sen öl. Vur git. Duplikat yedi sağ olasın. Hadi şöyle. Ay bu ne düşen Allah. Bu ne skin. Ay pepek zibildi de. At. Evvel yaxşıydı. Sonradan poxun çıkardı. At şöyle. Alfa-packlar kurtarsın sonra bravo arkadaşım. Hayır purple çıktı. Duplicate sağ ol Zehra. Oh. Legend yürekler. Benim de hoşum gelmiyor. Seni. Ay seni. Yaşasın ben tutma gitsin. Zehra bir tane de çıkartacak şey rejimler. Yavaş yavaş. Yaşlılara hey tezgi için yaşlı neydi? Bakmasak da olur. Oh, fırç gibi purple. Ya kardeşim. Hey senin purple'dan. Vur gitti. İşte öyle anar bir yakış sıkıntı. Heee işte. Bad Black Eyes var diyorlar. Sekiz tane esas şey var ya. Onlar geçiyor olacak. Benim daha kaldı bir de. Bravo yazmış ha. Gör ne kadar zirzi biliyor. Aa geçey sağ olsun. Geleceğim. Ha pul gelir. Vur geçsin. Aç aç. En yaşlı legendary ile Zeddi babalar. Purple teşekkür. Black Eyes. Oyda. 2500 kaldı buradan sağ ol. 90 bin oldu. 90 oldu. Bir tane de purple. Termite var mıydı? Sağ ol. Bir 2500 daha buradan. Sağ olsun. Sen 15 bin yok lan ee. Sen mi? Bu yaşlıların hamısını satmak olsaydı. Vur geçsin. He. Onları satma olsa da 1 qəpiyə qoyub satacağam. Allah haqqı, hə, mən də o yaşıl bir dənə. Çox dəxilsiz skinlərdir hamısı. Allah haqqı. 5 yaşıllar. Nə qədər yaşıllaşdı. Allah haqqı, bu nə skinlərdir.
Qız bir qeyd qaşı. Heç olmaz hamısı durur. Ooo ne qeyşeydi. Termite civi. Qeyşeydi o bu. Purple. Yaşıyor yine Black Eyes. 2500. Ooo duplicate değil. Yoxdur. Bu səndə yoxdur. Ayı soxlardan ha bilmədin kimə düşdü o. Çakalın tapancasıdan ha. Hə yaxşı. Bu da Black Eyes deyilsin. Aaa ne qeyşey çibidir. Adına bağlı. Aaa. Adına bağlı. Ana ko birine de. Bu ne de? Anarço. Anam sen sen. Bak bak sen. İndi bravo'ya keç. Bak yukarıda bu ox var. Bak bu. Bravo. Ayda təsadüfə bak ya. Anarço. Getdik. Bismillah. Purple. Qəşəy. Yo bunlar yaxşı olur. Bravolar hə qəşəkdir. Duplicate olmur da burada. Bu nə trompet? Bir dənə klarnetimiz əsir. Aha, aha. Heç yer yoxsa oyda. Zəhra xanım, Zəhra xanım. Qəşəng. Mən çox xoşlayırdım. Mən də çox xoşum gəlir. Oo, bu təzələrdəndir. Bu təzəsidir özdə. Bunu elə götürək. Götürək yoxsa yox görəsən? Bu nə idi? Mozinin. Mozinin. Bir dəqiqə deyən Zəhra. Mozi də görüm məndə nə skin. Ana Mozi. Deyə. Hə. Budur, bunun yerini dəyişim məncə, hə? Bu da legendirdir düz dərindəki. Yoxsa yox. Məndəki onu. Bu düşdü. Buna bu qəşəkdir hə məncə. Nə fikir? Anar amma şeydir, özününkü yaxşı idi. Özününkü də qəşəng. Özününkü ora getdi. Bu düşəndir zəhə. Deyə hə budur bunu özününkü. Bu mənə harda amma qoy. Blackays xoşun gəlirsə qoy da. Bu da qəşəkdir buna bax. O məndə var ha, o superdir, o fərqlidir o. Hə, bu bir şeydir, Battle Ice Tide deyəsən. Battle Ice nədir o? Battle Pass da. Battle Pass da. Gör nə qədər skinlərdir. Sən xətrinə bunu götürək Zəhra. Da Zəhra çıxda da. Bunu hardan düşmüşdü mənim? Bu Elitin 2-di görəsən, yox. Bu Elitin 2 hardan gəlmişdi görəsən? Budur görən elitin ki. Onu bilmirəm anar. Məndə eliti yoxdur onu bilmirəm. Bir dəqiqə şey qutaraq. Black Ice-da qalsan yaxşı. Gəl Black Ice götürək mənə. Black Ice götürdüksə bunu da dəyişməliyik. Bax burada bax bu skin var. Vəsiyo bunu qoyuruq. Hədə bayaq nə dedin sən? Heç nə get aç. Bravo Ice nədir? Aç. Getdik görək nə düşəcək. Haydi koçum. Əşəl. Aa, bu gün dəst oldu bu paltar. Ooo, kapmana pro, oyda. Az bir dön baxaq da, qoymursan. Hə, bunu az bu göydür, bu neydi? Bu full komplekt oldu ya, Zamin. Hə. Şey, Miranın paltarı, bir də silah skini. Vur geçsin. Legendir. Bravo'ya da yaşıl verməzsən də. Heyfsən. Nənə, yerdə axır ki. Legendary. Məndə var ha, məndə atmışdım. Kalin. Qırmızı idi öyle, ən yaxşı purple düşmür bayaqdan. Yox, qırmızı yox. Sintizator. Yaşıl vermədən o da. Son 5 dənə. Hə. Bu anar bu nə idi skin idi? Əsən Allah purple-dı bu. Nə bilim. 3 dənə. Ooo qəşəkdir bu. Bu pulu deyəsən də. Hə. Mən
kankam. Teşekkür ederim size. Skinler için. Teşekkür ederim. Teşekkür ederim. Əziyyət çəkdim. Əziyyət çəkdim. Bir dənə hip can qadan olaraq. Bir dənə hibana da qaldım ki o başı qoyum ya yox. Onun çünki məndə budur buna bax.